Sevinç xanım, Laçın yolunda bu günlər ərzində bu Şaxtada o aksiyanı davamlı şəkildə davam etdirən insanların bir çoxu yəqin ki səmimi şəkildə inanır ki, Azərbaycanın dövlət maraqlarının, o cümlədən Qarabağın üzərində Azərbaycanın suverenliyinin təmin edilməsi üçün bu fədakarlığı eləyir. Ona görə də mən açığı ilk gündən həmin adamlara baxmayaraq ki, bəziləri göstərişlə gedirlər, bəziləri işini saxlamaq üçün gedirlər ora. Amma bütövlükdə mən o adamların hər halda fədakarlığını qiymətləndirirəm və inanıram ki, ən azı əhəmiyyətli bir hissəsi dediyim kimi həmin o duyğularla bu fədakarlığı eləyir ki, yəqin vətən üçün bir işlər görürük. Onu da istisna eləmirəm ki, bu layihəni həyata keçirəndə hətta dövlət rəhbərliyi də fikirləşirdi ki, yaxşı, Brüsseldə proses alınmayıb bizim də köməyimizlə, yəqin ki, hökumət rəhbərliyi belə düşünürdü. İndi Rusiyadan bunun müqabilində biz nəsə əldə eləməliyik. Və fikirləşirdilər ki, biz də təzyiq eləsək, yəqin ki, heç olmasa bizim ekoloqlarımız gedər o əraziyə, bir presedent yaranar. Biz də bundan daxili siyasətdə də istifadə edib xalqı biraz da əmin edərik ki, görürsünüz, artıq bugün ekoloqlarımız gedib, sabahları başqa dövlət idarələri də gedəcək. Bu niyyət də yəqin ki, var idi. Amma prosesi o qədər pis apardılar ki, çox təəssüf ki, tamamilə başqa nəticələrə gətirib çıxardı. Nəticələr bizim əleyhimizədir. Mən bu arada açıq danışmalıyam. Nəticələrin nəyə görə bizim əleyhimiz olduğunu da izah eləyəcəm. Birincisi, prosesi ona görə üzünə gözünə bulaşdırdılar ki, bugün neçə gündür bu aksiya davam edir, hələ də aydın olmayıb ki, bu aksiya kimə qarşı ümumiyyətlə. Bax, bu yola nəzarət İlham Əliyevin imzaladığı sənədlə verilib Rusiyanın sülbəramlarına. Bəs Azərbaycan hakimiyyəti nəyə görə uca səslə deyə bilmir ki, biz bu aksiyanı sülbəramlara qarşı edirik. Bizim Qarabağda yaşayan erməni sakinlərlə bir işimiz yoxdur. Erməni sakinlərindədir, orada deməli etiraz bizim. Axı, bəs bizim konsepsiyamız o idi ki, biz erməni sakinlərinin Azərbaycana reinteqrasiyasının tərəfdarıyıq. Hətta proqram hazırlayacaq ki, onlar Azərbaycan vətəndaşları kimi özlərini hiss eləsinlər. Amma biz bunu ifadə edə bilmədik. Daha doğrusu Azərbaycan hökuməti, İlham Əliyev, Xarici İşlər Naziri bunu açıq ifadə edə bilmədilər ki, bizim tələbimiz Rusiya sülh məramlarına qarşıdır. Və ona görə də dünya belə algıladı ki, Azərbaycanın eko aktivistləri güya Qarabağda yaşayan erməni əhalinin yolunu bağlayıb, məqsəd olaraq hansısa bir humanitar faciə yaşatmalıdır. Axı bizim hətta orada aksiya keçirən eko aktivistlərin də belə bir məqsədi yoxdur axı. Deməli ki, bax, birinci səhv buradan başlandı ki, Azərbaycan hökuməti, hökumətə rəhbərlik eləyənlərin qorxaqlığı üzündən, açıq həqiqətləri Rusiyanın ünvanlarına deyə bilmədiklərinə görə dünya çaşdırıldı. Və Ermənistan da bilirsiniz də, ağlamağı yaxşı bacarır, PR işini yaxşı bacarır, diasporanın da imkanları var. Bütün dünyaya biraz da bəziyərək Qarabağda yaşayan əhalinin necə acınacaqlı durumda olduğundan danışdılar. Bilmirəm, indi təsadüfən mi, yoxsa məqsədli mi? Həmin günlərdə orada qaz da kəsildi, işıq da kəsildi. Məqsədli idisə yanlış bir siyasət idi və bizi vurdu. Təsadüf idisə vaxtında bunun izahatı olmalı idi. Və bütün dünyaya nə çatdırdılar? Dünyaya çatdırdılar ki, orada bir qrup erməni yaşayır, onların hal-hazırda yaşamalarını himayə edir Rusiyanın sülh məramları. Azərbaycan hakimiyyəti öz deməli, vasitəsilə, çünki dünya qəbulləmədi ki, bu eko-aktivistlərdir həqiqətən də. Çünki həmin adamların eko-aktivist olduğunu görən olmamışdı. Çünki dünya deyir ki, sən eko-aktivistsən, həmin o qızıl mədənlərindən bircə dənəsi qalıb indi o Qarabağ separatçılarının əlində. Neçə dənə mədəni uzun illər ərzində deməli, İlham Əliyevin ailəsinə məxsus olub. Onların işlədilməsində ekologiyanı tarmar eləyiblər. Harada idiniz siz o zaman? Nə zaman səsiniz çıxıb? Yaxud başqa ekoloji fəlakətlər yaşanıb Azərbaycanda bu qədər, təkcə mədən sənayesində də yox. Hansına səsiniz çıxıb? Onları eko-aktivist kimi qəbul eləmirlər. Həm də ona görə ki, bilirlər ki, Azərbaycanda sərbəst toplaşma azadlığı yoxdur. Baxın, hamı bilir ki, Azərbaycan hökumətinin razılığı olmadan heç Bakı şəhərində, heç Rusiya səfirliyinin qarşısında aksiya eləmək olmur. Onda olsun ki, deməli, xüsusi rejim qaydaları tətbiq edilmiş Şuşa şəhərinin girişində gedib o aksiyanı kim eləyə bilər? Gördünüzmü? 3 nəfər jurnalist cəhd elədi getsin ora icazəsiz, onlar tutub qaytardılar. Bunu bütün dünya da görür. Ona görə də deməli,
Ne çıktı ortalığa? Dünya tarafından bu eko aktivistlerin aksiyası kimi yok, Azerbaycan hakimiyyatının aksiyası kimi kabul olundu. Ve ermeniler de bunu bezediler ki, güya biz orada dehşetli humanitar facia yaşayırız bunun neticesinde. Mən eminim ki, elbette ki, xüsusilə son günler orada heç bir humanitar facianın yaranması için objektiv zemin zad yoktu. Kimin xəstəsi var, gəlib oradan keçirdə bilər təcili yardım maşınından, Azərbaycanlılar onun yolunu kəsməyib. Kimə nəsə dərman lazımdır, eləyə bilərlər, qaz bərpa olunub. Yəni bizim hətta yanlış yolda olan hökumətin də belə bir niyyətinin olmadığını mən bilirəm. Amma dünyaya belə təqdimatlar getdi. Və indi gəlirəm BMT Təhlükəsizlik Şurasındakı müzakirələrə. Əzizəm vətənlər. BMT Təhlükəsizlik Şurasındakı növbəti müzakirədə, çünki bundan əvvəl sentyabr döyüşlərindən sonra olmuşdu, orada da bizim bir mənalı əleyhimizə çevrilmişdi müzakirələr. İndi də tam bizim əleyhimizə çevrildi bu müzakirələr. Heç bizə bu təsəlli olmamalıdır ki, BMT Təhlükəsizlik Şurasında beynəlxalq hüquqa istinad da vardı, bizim ərazi bütövlüyümüzü şübhə altına almırdılar. Bu hər zaman belə olub. Bunu biz qoyaq bir tərəfə. BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi var Azərbaycanın ərazi bütövlüyü ilə bağlı. Öz qətnamələri necə pozacaq ki? O deyil məsələ. Onsuz da Azərbaycanın ərazi bütövlüyü müzakirə mövzusu deyil ki, masada nə vardı bu hadisəyə qədər? Masada Vaşington planı vardı. Avropa Birliyi və ABŞ-ın ortaq layihəsi vardı. O layihədə nə vardı? Qarabağın üzərində Azərbaycanın suverenliyinin təminatı vardı. Yəni burada onsuz da Qarabağın hansısa müstəqilliyindən, hansısa statusundan söhbət getmirdi. Amma biz yenə də haqlı ikən haqsız duruma düşdük. Necə düşdük haqsız duruma? Müzakirələrə qatılan ölkələrin əksəriyyəti nə dedilər? Dedilər ki, Azərbaycan necə 9 yanvar üç tərəfli razılaşmasındakı söz verib, Laçın dəhlizindən insanların, malların, yüklərin maniyyəsiz gediş-gəlişini təmin edəcək öhdəliyi götürüb. Kim verir bu öhdəliyi? Kim götürür? İlham Əliyev. Bizdən soruşubmu? Yox. Götürüb o öhdəliyi. İndi bütün dünya dirəndi ki, o öhdəliyi məhz Azərbaycan yerinə yetirməlidir. Yəni, tələblər bizə yönəldi. Azərbaycan hakimiyyəti ki, qorxusundan demədi ki, yolu bağlayan biz deyilik, Rusiyadır. Onu deyə bilmədiyi üçün. Tələblər də bizə yönəldi ki, siz yolu açmalısınız. Qarabağda bu dinc əhaliyə humanitar fəlakət yaşanmamalıdır. Baxın, təkrarlanan çıxışlarda bu idi. Özə bütün dünyadan söhbət gedir. Azərbaycan hakimiyyəti Qarabağla bağlı, xüsusilə bu il, o qədər uğursuz siyasət aparıb ki, bütün dünyanı bizə qarşı birləşdirib. Rusiya bu məsələdə bizim əks tərəfdimi? Bəli, əks tərəfdim. Yolu o bağlayıb. Bizi dilə dişə o salıb. Əslində bizim məqsədimiz deyildi ki, bunu rəsmən Azərbaycan hökuməti elan elədi ki, yolu Rusiya bağlayıb. Amma bütün dünyaya getdi bu xəbər ki, güya Azərbaycan eko aktivistləri bağlayıb yolu. Bax, Rusiya burada bu növbəti pisliyi etdi mi bizə? Və bizim hökumət cəsarətsizliyindən bu məsələni ifşa eləmədiyinə görə Rusiyanın əvəzinə də dünyadan töhmət aldı mı? Aldı. Və bugün də bu prosesi uzanan kimdir Rusiyada da? Rusiya sülh məramlıları istənilən vaxtı təmin edə bilərlər ki, bizim həmin demək o eko aktivistlər yaxud ekologiya nazirliyinin rəsmi şəxsləri gedib bu mədənlərə baxış keçirə bilərlər. Kim neyə bilər ki, Rusiya hərbçiləri bunu təmin eləsələr? Deməli, Rusiya ilə bizim mövqeyimiz daban-dabana zidd və oradan Zaxarovada Xarici İşlər Nazirliyinin sözçüsü bizə barmaq silkələyir. Rusiya ilə məsələ belə. Çin deyir ki, Rusiya nə edirsə düz edir, biz Rusiyanın yanındayıq. Burada axı özünün birbaşa iş görmək imkanları yoxdur. Ona görə də müttəfiq, avtoritar rejim olan Rusiya nə deyirsə Qarabağ məsələsi ilə bağlı Çin onu müdafiə edir. Fransa, zarafat-zarafat, Azərbaycan hakimiyyəti çox mənasız bir intriqiya girişib. Öz aləmində deməli, BMT Təhlükəsizlik Şurasının daimi üzvü olan bir ölkəni hədəfə çevirməklə, onların da ardıcıl şəkildə artıq anti-Azərbaycan mövqeylərinin möhkəmlənməsinə müəyyən zəmin yaranır. Fransanın nümayəndəsinin çıxışı çox agresiv oldu bizə qarşı. ABŞ-ın, hansı ki, cəmisi bir ay bundan qabaq, məhz ABŞ-ın adına bağlanmışdı Putinin görmək istəmədiyi o sülh planı ki, Vaşington planıdır, hansı ki, ermənilərə xəbərçilik edirdi ki, baxın, Qarabağın üzərində Azərbaycanın suverenliyinin təmin edilməsindən nəzər tutulur. ABŞ-ın da nümayəndəsi tələb edirdi ki, yol açılmalıdır. Orada humanitar faciə ola bilməz. Öhdəlik götürmüşsünüz yolu işlətməklə bağlı yolu açmalısınız. Yəni biz haqlı ikən
Haksız duruma düştük. Ve bütün diğer ülkeler orada kim danıştıysa, Meksika, vaktiyle yeri gelmişken, Meksika'da Heydar Aliyev'in heykelini koymaktan ötürü 4 milyar rüşvet teklif olunmuştur. İndi Meksika olsun, hiç fark edebilir olmaz. Afrika ülkeler olsun, Kenya olsun, Brezilya olsun, Hindistan olsun, bütün dünya bize karşı dersen vatandaşlar. Artık bu meselede hiç kim durup demedi ki, Azerbaycan'ın talebi haklıdır. Qarabağ Azerbaycan torpağıdır. Azerbaycan'ın ekologlarının, o cümleden diğer nazirliklerinin, nümayəndəsinin haqqıdır ki, gedib orada təftiş aparsın. Bunu heç kim demedi. Niye demedi? Azerbaycan hakimiyyətinin demeli, harici, siyaseti iflasa uğruyub. Çünkü getirip bura çıxarmaq lazım değildi vəziyyəti. Alternatif vəziyyət neden ibarət idi? Alternatif vəziyyət biraz əvvəl dedim. Həmin Brüssel prosesinin devam edəcəyi təqdirdə o Washington planının imzalanması idi. Sonra artık bu meseleler ondan sonra müzakirə olunmalıydı. Azerbaycan hakimiyyəti neyin əməliydi normalda? İmkan yaratmalıydı ki, Ermənistan Avropa Birliği'nin və Washington'un, ABŞ'ın vasitəçiliyiyle o sənədi imzalasın. İmzalasın ki, Azerbaycanın ərazi bütövlüyünü tanıyır. Qarabağa hansısa bir status tələbindən imtina edir. İmzalasın ki, artıq beynəlxalq tanınmış sərhədlərdən kənar iddiası olmayacaq. Hə, ondan sonra biz keçməliydik artıq iradımızı qoymalıydık Rusiyanın qabağına ki, baxın, bu ölkənin ərazi bütövlüyünü hətta Ermənistan da tanıyır. Artıq sizin o dırnaqarası sülməramlılar gedənə qədər bizim orada iştirakımızı təmin edəməlidir. Sonra da yavaş-yavaş çamadanlarını yığışdırmalıdır. Çünki artıq biz Ermənistanla problemimizi həll eləmişik. Qarabağdakı vətəndaşımıza da özümüz sahib çıxacağıq. Belə olmalıydı bizim yanaşma. Amma nə oldu? Biz arabanı atdan qabağa keçirdik. Ermənistanı bu oyundan çıxarmamış, Avropa Birliği və ABŞ-ın dəstəyini qazanmamış, onların da dəstək verdiyi sülhü imzalamamış, keçdik hansısa orada xırda xallar qazanmaq ümidi ilə Rusiyadan nəsə istəməyə. Mən sizə bir şey də deyim. Mənim ehtimalım belədir ki, sonda hansısa xırda bir güzəşt ediləcək Rusiyanın o dırnaqarası sülməramları tərəfindən. Bilmirəm indi ya maşına mindirəcəklər, ya vertolyotla aparacaqlar o mədənlərə bir neçə nəfər bizim deməli Ekologiya Nazirliyinin nümayəndəsini, hansısa bir təsəlli addım veriləcək Azərbaycana. Çünki o vəd olmasaydı Azərbaycan hakimiyyətinin belə israrla davam eləməsini mən gözləmirəm. Deməli, hansısa bir vəd var. Bəs Rusiya nəyə görə onu uzadır onda? Məsələn, Rusiyanın axı əlindədir ki, səndən vaxtı 3 nəfər adamı mindirər maşına, həmin o sülməramların maşını ilə, BTR-i ilə aparar o mədənlərə, gəzdirib gətirər. Nə olacaq ki, güya o mədənlər daha işləməyəcək, yaxud da həmin orada yaşayan əhali daha Azərbaycan sərvətlərindən istifadə eləməyəcək. Bu deyil məsələ. O qədər xırda bir tələbdir ki, Azərbaycan hakimiyyətinin tələbi. Normalda bu boyda işi görürsən, deyərdin ki, mən sərhəddimə nəzarət eləyirəm, mən Laçın dəhlizində sərhəd məntəqəsi qoymaq istəyirəm, heç kimə mane olmayacaq, amma gəlib gedənləri yazacağım, gömrük postu qoyacağım. Amma o qədər mənasız tələb qoyublar ki, istənilən vaxtı Rusiya heç bir şeyi itirmədən, o cümlədən, belə deyək də, o Qarabağdakı separatçılara da heç bir zərər vermədən, 3 nəfər, 5 nəfər Azərbaycanın səlahiyyətli ekspertini mindirib maşına aparıb o mədənlərin yanından bir foto, video çəkilişi eləyib qaytara bilər. Və çox güman ki, axırda bu olacaq. Bəs nəyə görə Rusiya bunu indi eləmədi, tez eləmədi? Azərbaycanı dünyaya qarşı qoydu. Azərbaycanın dünya ilə, qərb dünyası ilə əlaqəsini pisləşdirdi və özünə möhtac vəziyyətə salır. Baxın, Azərbaycan hakimiyyəti istəyirəm bunu anlasın, fərqində olsun. Sentyabr ayından üzübəri Rusiyanın bütün siyasəti ona yönəlib ki, Azərbaycan hakimiyyəti qərblə körpüləri yandırsın və Rusiyanın dəstəyindən möhtac vəziyyətə düşsün. Ona görə də bu prosesi uzadırlar. İstəyirlər ki, Azərbaycanın qərblə münasibətləri çorlansın. Bu prosesin gedişində Ermənistan müəyyən dəstək qazanır. Mən sizə bir xoş olmayan məlumatı da vermək istəyirəm. Bilmirəm, indi o müzakirələrin gedişində ayrı-ayrı müsahibələrdə bu barədə danışmışsınız yoxsa yox. İrlandiyanın nümayəndəsi bu BMT Təhlükəsizlik Şurasındakı müzakirələrdə çox təhlükəli bir açıqlama verdi. Qarabağın qalıcı uzunmüddətli statusundan bəhs elədi. İrlandiyanın bizimlə heç bir qərəzi yoxdur. İrlandiyaya da heç böyük bir erməni diasporası da yoxdur. Amma görürsünüzmü, proses uzandıqca, biz Rusiyaya yaxınlaşdıqca, dünya yavaş-yavaş bizim üstümüzə gəlir.
Eğer evvel Fransa idisa, sonra Hollandiya'dan səslər gəldi, Niderland'dan səslər gəldi, indi İrlandiya'dan gəlir, o tərəfdən Hindistan kimi ölkə bizi işğalçı adlandırır. Dünya bizə qarşı səfərbər olunur, əzizəm vətənlər. Bugün o İrlandiyanın diliyle səsləndi. Ama sabahları bu proses devam edəcəyi təqdirdə Azərbaycan hakimiyyəti Putinizmin qoltuğuna sığınmaqda devam edəcəksə başqa ölkələr tərəfindən də bu səslənə bilər. Əziz həmvətənlər, bunun fərqində olmaq lazımdır. Yəni bizim səhv siyasətimiz ona gətirib çıxarıb ki, biz %100 haqlıykən, torpaqlar bizimdir, bizim orada ekologlarımız da getməlidir, laf belə prokurorluq da getməlidir, başqa dövlət orqanları da orada olmalıdır. O torpaq bizim torpağımızdır. Amma Azərbaycan hakimiyyətinin səhv siyasəti üzündən indi elə bir vəziyyət yaranıb ki, dünyada Ermənistanın da o Qarabağdakı separatçıların da dəstəyi artır, bizim azalır. Baxın, həmin dünyadır, həmin BMT Təhlükəsizlik Şurasıdır ki, 4 qətnamə çıxarıb bizim xeyrimizə. Həmin BMT Təhlükəsizlik Şurasıdır ki, heç o 44 günlük savaş günlərində də bizim üzərimizə sərt şəkildə gəlmədi. Və yeri gəlmişkən, o zaman bizim haqlı mövqeyimizi dəstəkləyən Böyük Britaniya belə biraz anlaşılmayıb onların mövqeyi. Əslində onlar da dünyanın xoruna qoşulmuşdular. Bəli, Azərbaycanda böyük maraqları olan bizim müttəfiq bildiyimiz, hətta Böyük Britaniyada Laçın dəhlizi açılsın deyirdi. Demirdi ki, Azərbaycan ekologlarına yol verin. Deyirdi, Laçın dəhlizi açılmalıdır, humanitar faciə ola bilməz, 9 noyabr sazişinə əməl olunmalıdır. Baxın, biz müttəfiqsiz qalırıq, həm vətənlər bunu sizə demirlər, aldadırlar. Və ümumiyyətlə bu prosesi Azərbaycan hökuməti çox qeyri-peşəkar apardı. Hətta ölkənin daxilində də Laçın yolundakı bu aksiya əsas gündəm məsələsi olmadı. Baxın, yaxşı, belə bir, böyük bir aksiya planlaşdırmışsan, aydındır ki, bunu hökumət edir. Nəyə görə gündəmi sən təzədən bağışladın Bəxtiyar Hacıyevə? Bu məqamda deməli, Bəxtiyar Hacıyevin məhkəməsini salırsan, həbs olunmağını salırsan, Gültəkin Hacıbəylinin məhkəməsini salırsan, Tofiq Yaqublu kimi adamı həbs edirsən, və nə olur nəticədə? Naxçıvanda bir iş başlayırsan, Naxçıvanı ondan bir həftə tez yaxud da iki həftə sonra da həll eləmək olardı da. Azərbaycan hakimiyyəti o qədər qeyri peşəkardır ki, əziz həmvətənlər, bu hər şeyi bildiyini iddia edən adamlar həmişə belə olur. Əvvəla bu mümkün deyil, bir adamın hər şeyi bilməsi. İkincisi də hər şeyi bildiyini iddia edən adamlar bütün ətrafında iflic eləyir. Mən təbii ki, fərqindəyəm, etiraf edirəm ki, yəqin hökumətdə də adekvat düşünən adamlar var, bizim dediklərimizi başa düşən, bəlkə bizdən də əvvəl onu görən adamlar vardır ki, bu proses bizim əleyhimizə çevriləcək. Amma onların cəsarəti olmadığına görə və onlara icazə də verilməyib, baxı, onlar doğru bildiklərini desinlər. Hər şeyi bir adam həll eləyir, vaxtını da o həll eləyir, qərarı da o verir. Nəticədə nə baş verir? Heç ölkənin daxilində həmin bu aksiyaya dəstək qazana bilmədilər. Heç ölkənin daxilində bu aksiyanı gündəm eləyə bilmədilər. Mən sizə açıq etiraf edeyim ki, mən məsələn o aksiyadan xəbər tutmaq istəyəndə xüsusi hökumət saytlarına girib baxmasam, belə sosial şəbəkələrdən xəbər tuta bilmirəm. Heç gündəmdə heç 5-ci məsələ də deyil o məsələ. Mən bunu üzülərək deyirəm. Əgər bir halda ki, Azərbaycan bu aksiya bu qədər önəm verirdi ki, biz ekologlar vasitəsilə olsa da həmin o ərazilərə girişimizi təmin edəcəyik. Hədəf bu idisə, Azərbaycan cəmiyyəti də səfərbər olunmalı idi bu işə. Dünya da səfərbər olunmalı idi bu işə və bu iki daşın arasında Bəxtiyar Hacıyev kimi populyar adam həbs edilməməli idi. Digər həmin o antixalq addımlar atılmamalı idi. Cəmiyyətin diqqəti yayınmamalı idi. Cəmiyyətlə müəyyən bir həmrəylik yaradılmalı idi. Və o cümlədən dünya birliyi ilə də ciddi diplomatik iş görülməli idi. Azərbaycan hakimiyyəti bu prosesi də çox təəssüf ki, uğursuzluğa apardı. Motivindən asılı olmayaraq, orada bu günlərdə əziyyət çəkən, bəlkə də soyuqlayan, xəstəlik tapan adamların fədakarlığına rəğmən nəticə etibarilə bu tədbir bizə bir fayda verməyib bu günə qədər. Rusiyanın mövqeyini gücləndirib, yeri gəlmişəm, onun altını çizim ki, BMT Təhlükəsizlik Şurasındakı müzakirələrdə həmin o 9 noyabr üç tərəfli razılaşması legitimləşdi, hamı ona istinad edirdi. Həm Rusiyanın sülh məramlılarının orada iştirakı legitimləşdi, hamı qəbul edirdi ki, artıq bu şəraitdə doğrudan da orada hansısa sülh məramlı olmalıdır. Azərbaycan hakimiyyəti qızıl bir fürsəti itirdi əldən. Yəni, Azərbaycan hakimiyyətinin yanaşması nə olmalı idi? Azərbaycanın ərazi bütövlüyü bərpa olunur, Ermənistan bunu qəbul edir
Mən orada yaşayan 30, 40, 50 minlik vətəndaşımla problemimi həll edəcəm. Onların heç bir humanitar çətinliyi olmayacaq. Onların bütün hüquqları təmin olunacaq. Başqa adamlara ehtiyacım yoxdur. Vasitəçiyə ehtiyacım yoxdur. Sülhməramlıya ehtiyacım yoxdur. Onların nə dərdi, nə problemi olsa mən həll edəcəm deməli idi Azərbaycan hakimiyyəti. Amma Azərbaycan hakimiyyəti o qədər zərərli siyasət apardı ki, bütün dünya baxmayaraq ki Rusiyaya nifrət edir. Amma onlar hamısı razılaşdılar ki, deməli Rusiyanın o dırnaq arası sülhməramları o bölgədə hələ qalmalıdır. İndi artıq ermənilər heç bununla da kifayətlənmirlər. Başa düşürlər ki, Rusiyanın iflası uzaqda deyil, yaxındadır. Ona görə də alternativ sülhməramların artıq hazırlanmasına söhbət gedir. Artıq biləsiniz, erməni siyasəti, Ermənistanın və Qarabağdakı separatçıların siyasəti artıq ona yönəlib ki, görürsünüzmü Azərbaycan hakimiyyəti bizə dırnaq arası hansı çətinliyi yaşadır? Ona görə də mütləq burada çox millətli sülh məramlar olmalıdır. Birdən, indidən o işlərini ehtiyatlı tuturlar ki, birdən Rusiya elə iflas edər, elə çökər ki, heç özləri də burada qalmağa maraqlı olmazlar. Yaxud da mərkəzi hakimiyyət, Putinizm çökər. Onun üçün indidən artıq çox millətli sülh məramlı hazırlığına başlayıblar. Və onlara bu fürsəti kim yarattı? Azərbaycan hakimiyyəti yarattı. Rusiya sülh məramlarına, dırnaqarası sülh məramlarına legitimliyi kim yarattı? Azərbaycan hakimiyyəti yarattı. Ona görə də çox təəssüf ki, Azərbaycan əskərinin, zabitinin, hərbçilərinin canı, qanı, bahasına əldə olunmuş siyasi qələbənin, siyasi hərbi qələbənin siyasi qələbəyə çevrilməsini Azərbaycan hakimiyyəti təmin edə bilmədi və son iki tədbir və BMT Təhlükəsizlik Şurasındakı iki müzakirə çox təəssüf ki, bizim əleyhimizədir. Və heç özümüzə təsəlli verməyək ki, hansısa bir qətnamə filan yoxdur. Birdən-birə qətnamə olmur. Əvvəl dünya ictimai rəyidir. Dünya ictimai rəyini udusunsa, başqa məsələlər ardınca gələ bilər. Biz dünya ictimai rəyini BMT Təhlükəsizlik Şurasındakı rəğbəti itiririk, uduzuruq Azərbaycan hökumətinin yanlış siyasəti üzündən.